Bu il bir çox sınaqlardan keçdik. Öz həyatını riskə atıb yüzlərlə insana həyat bəxş edən, başqasının canı üçün öz qanını əsirgəməyən, məğrur duruşu, incə gülüşü ilə ürəklərdə iz qoyan, son qəpiyi ilə vətənə dəstək olan, zəhmət çəkməkdən usanmayan biz olduq. İllər boyu bizsiz qalan doğma torpaqlara azadlığını qaytaran, müqəddəs bayrağımızı əbədi yüksəldən və o yüksələn bayrağa baxıb uşaq kimi sevinən də biz olduq. Bu il çox şey dəyişdi. Dəyişməyən isə birliyimiz oldu. Məhz birliyimizin sayəsində sevdiklərimizə dayaq olmağı bacardıq. Məsafələrə məhəl qoymadan. İndi isə yeni ilə keçirik. Salam Qarabağ deyib tarixi dəyişirik. Birliyimiz, həmrəyliyimiz, yeni ilimiz mübarək. Nar. Salam Qarabağ.